Invest Akademiya'ya hoş gelmişsiniz. Borclar, borclar, borclar. Borc hoşa gelmez bir sözdür. Heç kim borcları sevmir. İstiqraz da borcun bir növüdür. Amma onu hamı sevir. Əsasən də yüksək faizi və güvənliyi sevən investorlar. Bizim kanalımızda biz əsasən qazanmaq üçün mövcud olan maliyyə alətləri haqqında danışacağıq. Məhz indi və burada. Azərbaycanda. Kanalımıza abunə olun və biz sizə pul qazanmaq yollarını göstərəcəyik. Invest Akademiyada siz faydalı analitika ilə tanış olacaqsınız və ekspertlərin fikirlərini dinləyəcəksiniz. Biz sizinlə birlikdə canlı yayımda qiymətli kağızların alqı-satqısını edəcəyik. Sizə texniki cəhətdən olan bütün prosesləri nümayiş etdirib, minimal risk ilə düzgün analitikanı nümayiş etdirəcək. Birlikdə investisiya portfeli yaradıb, onun böyüməsinə nəzarət edəcək. Dostlar, gəlin varlı olmağın yollarından danışaq. Necə əldə olan pulları artırmaq olar? Onları itirməmək üçün nə etmək lazımdır? Pullar özləri bizə işləyə bilərlərmi? Cavab, bəli. İşləyə bilərlər və işləməlidirlər. Hal-hazırda bütün dünya fond bazarında qazanır. Gəlin, biz də başlayaq. İstiqraz nədir? İstiqraz borc qiymətli kağızların bir növü olmaqla, sahibinin müəyyən olunmuş müddətdə emitentdən həmin kağızın nominal dəyərini və nominaldan faiz və ya diskont şəklində təsbit olunmuş gəlir əldə etmək hüququna təminat verən bir sənəddir. Bu, istiqrazın rəsmi açıqlamasıdır. Amma indi biz sizə sadə dildə və nümunələr ilə hamısını izah edəcəyik. Investorlar istiqraz əldə etdikləri zaman öz pullarını şirkətə və ya dövlətə borca verirlər və bunun əvəzində müəyyən bir gəlir əldə etməyi planlaşdırırlar. Bu gəlirin həcmi və müddəti öncədən müəyyənləşdirilir və bu xüsusiyyət istiqrazı bir çox qiymətli kağızlardan fərqləndirir. Yeni başlayan investorlar üçün istiqraz ən sadə və uyğun bir alətdir. Sual yaranır. İstiqrazlar hansı məqsəd ilə buraxılır? Cavab çox sadədir. Misal üçün, böyük bir şirkət elektrik stansiyası və bir port dikir. Şirkətə bu layihə üçün pul lazımdır və bu məbləği bankdan kreditə götürə bilər. Həmçinin, qiymətli kağızlar buraxa bilər və onların vasitəsilə investorlardan müəyyən məbləği faizlə borc ala bilər. Bu növ qiymətli kağızlara istiqraz deyilir. Qeyd etdiyimiz kimi, şirkətin investor qarşısında borcu göstərən dəyərli kağıza istiqraz deyilir. İstiqrazın alıcısı həm fiziki şəxs, həmçinin hüquqi şəxs ola bilər. Şirkət üçün istiqraz, borc almaq bankdan kredit götürməkdən daha sərfəlidir. Öz növbəsində investor üçün istiqraz, pulu banka qoymaqdan daha gəlirli olur. İstiqraza parametr üzrə bir neçə yerə bölünürlər. Emitentə görə. Burada 3 növ var. Dövlət, korporativ və investisiya strukturlu. Dövlət ölkə tərəfindən buraxılır. Əsas məqsəd büdcədən olan qıtlığı bağlamaqdır. Korporativ şirkət tərəfindən buraxılır. Əsasən inkişaf üçün vəsait cəlb etmək üçün. İnvestisiya strukturlu bank və ya broker tərəfindən buraxılır. Yığılan məbləğ digər qiymətli kağızlara investisiya olunur. İstiqrazın bütün dünyada şirkətlər buraxır. Misal üçün Microsoft, Apple, Toyota, Pepsi, Tesla, Azərbaycanda isə Socar, Bravo, Optimal Electronics və digərləri. Bu və digər şirkətlərin istiqrazlarını alıb stabil gəlir əldə etmək olar. Hansı ki, banklar tərəfindən təklif olunan əmanət üzrə gəlirlərindən daha yüksək olur. İstiqrazı aldığınız zaman siz öncədən faizin dərəcəsini və ödəniş cədvəlini bilirsiniz. Bu məlumatları istiqraza buraxan şirkət, yəni emitent, öncədən məlumatlandırır.
İstiqraz faizlə gəlir gətirən borc növüdür. Bu faizə kupon deyilir və bu əsas gəlir mənbəyi hesab olunur. Ümumi olaraq bu bank əmanətinin analoqıdır. Sadəcə əmanətdə bank sizdən məbləği borc alıb, sizə faiz ödəyirsə, burada isə bankın yerində istənilən şirkət və ya dövlət ola bilər. İstiqrazın alqı-satqısı birjada keçirilir. Siz 3 illik istiqraz aldığınızda onun müddətinin sonuna qədər özünüzü saxlamağa məcbur deyilsiniz. Lazım olduqda siz onu birjada müddətdən tez sata bilərsiniz. İstiqrazlar ilə əməliyyatlar üçün broker hesabı açmaq kifayətdir. Bakı birjasında istiqrazlar buraxılan çoxlu emitentlər var. İstiqrazların buraxılışı və ya emisiyası qaydası bu cür olur. Şirkət qərar verir və ona nə qədər istiqraz buraxmaq lazımdır. Sonra məbləği hansı müddətdə götürəcək. Misal üçün, 1 il ola bilər, 3 il və s. Və sonda faiz dərəcəsi və faizin ödəniş cədvəlini müəyyənləşdirir. Misal üçün, bu 3 aydan 1, 6 aydan 1 ola bilər. Və bundan sonra artıq istiqrazları emisiya edir. Müddətə görə istiqrazlar 4 cür olurlar. Qısa müddətli istiqrazlar 1 ildən az olurlar. Orta müddətli istiqrazlar 1 ildən 5 ilə qədər. Uzun müddətli istiqrazlar 5 ildən çox və müddətsiz. Burada müddət müəyyənləşdirilmir. Həmçinin istiqrazların fərqi onun təmin olunması və təmin olunmaması ilə hesab olunur. Təmin olunmuş istiqrazlar ən təhlükəsi hesab olunur. Onların sahibi böyük ehtimal ilə öz yatırımını qoruyub saxlaya biləcək. Sərmayənin təhlükəsizliyini şirkətin aktivləri təmin edir. Misal üçün, daşınmaz əmlakı, avadanlıq və ya başqa qiymətli kağızlar. Emitentin bankrot elan olunduğu halda, istiqrazın sahibi bu aktivləri satıb öz pullarını geri ala bilər. İkinci variant, təminat başqa bir şirkət tərəfindən olunmasıdır. Bu halda emitent borcları ödəyə bilmədikdə, bu öhdəliklər qarant duran şirkət tərəfindən ödənilir. Və sonuncu variant, dövlət və ya bank təminatı. Bu halda təminat bank və ya yerli büdcə tərəfindən verilir. Təmin olunmayan əlbəttə ki, daha etibarsızdır. Bu halda şirkət müflis elan olunursa, istiqrazların sahiblərinə yalnız gözləmək qalır. Uzun çəkən məhkəmə prosesindən sonra, şirkətin aktivləri satılıb, bütün kreditorların borcları ödənilir. Yüksək ehtimalla istiqraz sahiblərinin növbəsi heç çatmaya da bilər. Gəlin bir misal üzərində bunun necə işlədiyini baxaq. Təsəvvür edək ki, bizim bir dostumuz var, adı Bəxtiyardır və o istiqraz əldə etmək istəyir. Eyni zamanda bir şirkət bu şərtlərlə istiqraz emisiya edir. Hər birisinin dəyəri 100 manat olmaqla 1 milyon istiqraz buraxır. Ümumi dəyəri 100 milyon manat və 3 il müddətinə. Faizlər ildə 2 dəfə ödənilir və hər bir istiqraz üçün 6 manat olur. 100 manatlıq istiqraz üçün illik gəlir 12 manat olur. Bəxtər investisiya etmək istəyir və bunun üçün bir şirkətin istiqrazını əldə edir. Yəni, bunun əvəzində şirkətə 100 manat pul verir. Faktiki olaraq, Bəxtiyar istiqrazı alaraq şirkətə 100 azayın kredit verdi. İstiqrazın sahibi olduğu hər il üçün o 12% kupon əldə edəcək. 6 manat olmaqla ildə 2 dəfə cəmi 12 manat. İstiqrazı alaraq Bəxtiyar 2 növ gəlir əldə edir. O həm faizini qazanır, həm də istiqrazları vaxtından öncə satıb gəlir qazana bilər. İstiqrazın qiyməti 2 amildən asılır. Emitentin maddi vəziyyətindən və bazarda olan faiz dərəcələrin səviyyəsindən. Həmçinin, Bəxtiyar emitent şirkətinin güvənini əmin olmalıdır. Şirkət vaxtı-vaxtında faizləri ödəməyə və müddətin sonunda borcu tam bağlamalı malik olmalıdır. İstiqrazlar bazar və nominal qiymətdə malikdirlər. İstiqrazın nominal qiyməti onun emitent tərəfindən, bazar qiyməti isə qiymətli kağızların bazarda olan şərait müəyyən edir. Son dərəcədə vacib olan amil emitentin borclarını ödəməyə qabiliyyəti hesab edilir. Əgər investorlar bundan şübhələnirsə, o zaman istiqrazların qiyməti kəskin azala bilər. Emitentin etibarlığını öncədən yoxlamaq lazımdır.
Misal üçün, reyting agentliklərin kredit reytingi vasitəsilə. Reyting yüksək olduqca, istiqrazın etibarlığı da yüksək olur. İstiqrazı aldığınız zaman, bəxtiyar emitentin bankrot olmamağını öncədən nəzərdə tutur. Qeyd olunan tarixdə emitent bəxtiyara nominalı və son kuponu ödəməklə istiqrazı tam bağlayır. Bu tarixdən borc olmadığına görə istiqraz artıq mövcud olmayacaq. İstiqrazın alqı zamanı hansı risklər ola bilər? Ümumi olaraq aksiyalara nisbətən istiqrazlar kifayət qədər proqnozlaşdırıla bilən alət hesab edilir. İstiqraz aldığı zaman investor öncədən nə qədər qazandığını rahat hesablaya bilər. Əlbəttə ki, onun vaxtını bitməsini gözləyə öncədən satmasa. Əgər bəxtiyar emitentin etibarlı olmasını ətraflı araşdırmaq istəyirsə, o, emisiya prospektini araşdıra bilər. Bu, emitent şirkətin və onun qiymətli kağızlarının buraxılış şərtləri haqqında olan sənəddir. Bu sənədi emitent şirkətin və ya birjanın internet sayfəsində tapmaq olar. Şirkətin istiqrazlarını əldə etməklə bəxtiyar öz üzərinə müəyyən riskləri götürür. Əlbəttə, aksiyalar ilə müqayisə edəndə bu risklər elə də yüksək olmurlar. İstiqrazın risk indikatoru onun gəlir qabiliyyətidir. Yüksək gəlir yüksək risk göstəricisidir və əksinə etibarlı emitentlər aşağı faizlə istiqraza buraxa bilərlər. Azərbaycanda hal-hazırda Socar, Bravo, Optimal Electronics və digər şirkətlərin istiqrazını almaq mümkündür. Misal üçün, Socar istiqrazları 20 sentyabr 2021-ci il tarixində tədavülə buraxılan qiymətli kağızlardır. Nominal qiyməti 1000 ABŞ dolları olan Socar istiqrazları yatırım imkanı təqdim edir. İllik gəlirliyi 4,5% olan yeni istiqrazlar 100 milyon dollar həcmində buraxılır. Socar istiqrazları Azərbaycanda ən çox müraciət etdiyi korporativ istiqrazlardır. İstiqrazlar üzrə alış və satış sifarişləri əks olunan ticarət kitabı hal-hazırda belə görünür. Socar istiqrazları asan xidmətdə əldə etmək olar. Öncəki videoda biz Azərbaycandakı bankların təklif olunan əmanət faizləri sizlərə təqdim edib, onları təhlil etdik. Yadınızdadırsa, ABŞ dolları üzrə əmanət gəlirləri ortalama illik 2% və az olur. İstiqrazlarda gəlir daha yüksək olur. Bu səbəbdən isə daha az risk edib, daha yüksək gəlir qazanmaq yollarını tapa bilərsiniz. Beləliklə, nəticələrə keçək. İstiqrazlar qiymətli borc kağızlardır. Bu kağızlar emitentin istiqrazının sahibi qarşısında borcu təsdiqləyir. İstiqrazı alarkən, investor sahib olduğu dövrdə cədvəl üzrə bütün kuponları əldə edib və müddət bitdikdən sonra nominal dəyərini geri götürür. Bir daha xatırlatmaq istərdim ki, investisiya riskləri dövlət tərəfindən qarşılanmır. İstənilən investisiya etdikdə mütləq nəzərinizdə öz məqsədlərinizi tam anlamalısınız və risk profilinizi unutmamalısınız. Diqqət üçün təşəkkür edirəm. Invest Akademiya ilə qalın, növbəti buraxılışlarımızda görüşənədək. Sağ olun.